Müxtəlif Respublika əhalisinin xüsusən də gənclərin böyük əksəriyyəti Noxtel 4G mobil operatorundan istifadə edir və Noxtel 4G mobil operator üçün yeni bina istifadəyə verilib. Bu da əhalinin rahat şəkildə gəlib Noxtel nömrələri almalarına, həmçinin telefon almalarına köməklik göstərir. Yeni istifadəyə verilən iki mərtəbədən ibarət bina müasir standartlarla işin daha keyfiyyətlə görülməsinə şərait yaradır. Naxtel Məhdud Məsuliyyətli Cəmiyyətində hazırda ayrı-ayrı şöbələr üzrə ümumilikdə 60-a yaxın gənc mütəxəssis çalışır. Vətəndaşlara müxtəlif xidmətlər üçün binanın birinci mərtəbəsində hər cür şərait yaradılıb. Hal-hazırda müştəri xidmətlərində abunəçilər üçün həm korporativ, həm də fərdi satışlar həyata keçirilir. Yalnız Naxçıvan şəhərində yerləşən müştəri xidmətlərində deyil, həmçinin Şərur, Şahbuz, Babəş, Cufa və Ordubad rayonlarında da müştəri xidmətlərində abunəçilərə daim xidmət göstərilir. Abunəçilər yalnız müştəri xidmətlərini yaxınlaşaraq deyil, həmçinin 24 saat fəaliyyət göstərən 299 sorğu mərkəzinə də müraciət edib öz istək və iradlarını bildirə bilərlər. İkinci mərtəbədə isə işçi heyət üçün müasir iş otaqları istifadəyə verilib. Naxtel 4G ötən dövr ərzində öz fəaliyyət istiqamətləri üzrə bir sıra işlər görüb. Belə ki, cari ildə kəsintisiz internet və danışığı təmin etmək üçün yeni 20 baza stansiya, hesablama və internet paketlərini idarə edən sistemlər alınıb. Baza stansiyalardan 15-i istifadəyə verilib, 5-inin qurulması işləri isə davam etdirilir. Hazırda 113 baza stansiya vasitəsilə abunəçilərə bir sıra xidmətlər göstərilir. Yarandığı dövrdən indiyədək cəmiyyətin uğurlu fəaliyyəti üçün Çin Xalq Respublikasının Huawei şirkəti ilə qarşılıqlı əməkdaşlıq edilir. Turbo 40 GB internet paketi aktivləşdirən abunəçilərimizə 30 gün müddətinə limitsiz şəbəkə daxili danışıq Naxtel tərəfindən hədiyyə edilir. Bu isə Naxtel abunəçisi olanların avantajlı olması deməkdir. Və aparılan sorğular 239 məlumat mərkəzinə daxil olan rəylər əsasında belə qənaətə gəlmək olar ki, abunəçilərin 90% kampaniyadan olduqca məmnundurlar. Yaxın zamanda Naxtelin yeni web saytı abunəçilərin istifadəsinə veriləcək. Müasir standartlara cavab verən yeni saytımız müştərilər üçün geniş imkanlar yaradacaq. Naxtel 4G mobil operatoru tərəfindən abunəçilər, xüsusən də tələbə gənclər üçün güzəşlər də nəzərdə tutulub. Naxtelin abunəçilərə təklif etdiyi güzəşli tariflər əhalinin hər bir təbəqəsinə, xüsusən də tələbə gənclərin sürətli və kəsintisiz internetdən istifadəsinə birbaşa öz təsirini göstərir. Buna misal olaraq Naxtelin tələbə tarifinin adını qeyd etmək istərdim ki, tələbə tarifi çərçivəsində tarif daxili zəngin dəqiqəsi 1 qəpik təşkil edir və həmçinin aylıq olaraq Naxtel şirkəti tərəfindən tələbələrə bonus olaraq internet paketləri hədiyyə olunur. Onu da qeyd edək ki, 4 ilə yaxındır keyfiyyətli, sərfəli və kəsintisiz mobil telekommunikasiya xidmətləri göstərən Naxtel, Muxtar Respublikanın ucqar kəndlərində də sakinlərin rahatlığı üçün baza stansiyalar qurur. Belə ki, ötən il ilk dəfə olaraq Naxtel tərəfindən Babəş rayonunun Yuxarı Buzqov və Şərur rayonunun Şahbulaq kəndlərində şəbəkə stansiyaları yaradılıb. Şahbuz rayonunun Şada kəndində də baza stansiyasının qurulması planlaşdırılır. Bir sözlə, Muxtar Respublikada bu sahədə yaradılan bütün imkanlar və müasir infrastruktur sakinlərin yaşadığı ünvandan asılı olmayaraq bütün xidmətlərdən yüksək səviyyədə istifadə etməsinə hesablanıb. Ərhan Novruzov, Nurlan Əhmədova, Ramin Heydərov xəbərlər.